Vatanda ya patlar ya yar geydiler kara ya kaçanlar bilmedi kaçsınlar harala. Vatanda ya patlar yar geydiler kara kaçanlar bilmedi kaçsınlar harala. La mesle yar tak sehti Azerbaycan ala. Namaste yer tak çehti Azerbaycan'a. Ağlay da senin, ağlay bak torpağım ağla. Kıyanette yer neler çeşti gör başın. Kıyanette neler çeşti gör başın. Altildir deskem yazır yaddaşın. Kürrü yedir gayretli kardeşlerin, ağla ya vatanım ağla, ağla Qarabağım ağla, ağla vatanım ağla. Didərginlər ah çəkdilər, Allaha ümidlərim bağladılar sabaha. Azərbaycan parçalanmaz bir daha. Azərbaycan parçalanmaz bir daha. Sən də ayıl hər sədə bel bağlama. Ağlama ya dağlıq Qarabağ, ağlama. Gələn getməlidir dünyadan bir gün. Gələn getməlidir dünyadan bir gün. Xatirə qalacaq ancaq dost üçün. Əgər bir gün məni istəsə könlün, əgər bir gün məni istəsə könlün, axtar qubaslı daya, axtar qubaslı daya, gəz qubaslı daya, Kamil deyər, gözəldir bu yer, Kamil deyər, gözəldir bu yer, eşidir nəğmələr, aşıqı bu yer. Kasanir eşkiyle ya yanan da yürek. Kasanir eşkiyle yanan da yürek. Onun da dermanın gez kubaklı da aman aman. Tabibim ay aman ay.